Salam hörmətli izləyicilər, bugün sizə Qaraqarayev metrosu yaxınlığında, Ayla Şadlıq evinin yanında 9 mərtəbəli eksperimental proyektli binanın 3-cü mərtəbəsində bir otaqdan iki otağa düzəlmiş bir mənzil təqdim edirik. Mənzil daş binada yerləşir, mənzilin bütün kommunal təminatları fasiləsizdir, hal-hazırda mənzilin mətbəxini görürsünüz, mənzilin bir çox əşyası da qiymətə daxildir. Mənzil necə ki otağı düzəlib onu izah edək sizə. Mənzilin hal-hazırda, yəni əvvəlki mətbəxin görürsünüz, mətbəx olan hissəni. Yəni mətbəx balkona keçirilib, mətbəxin yerində isə yataq otağı düzəldilib, yəni bir otaqdan iki otağa düzəldilib. Qonaq otağından isə mətbəxə, yəni əvvəlki balkona çıxışımız var. Hal-hazırda mənzilin sanuzelini görürsünüz. Mənzilin qiyməti barədə də məlumat verək sizə. Bir çox əşyalar daxil. Qiymət 65 min manat. Bizi izlediğiniz için teşekkür ederim. Arzuladığınız mənzilə sahib olmanız dileğiyle. Hörmətlə, Reka Emmaç.